Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhəri Fərhəddin Qasımov adına Uşaq İncəsənət Məktəbin Nəzəriyyə Şöbəsinin müəllimi Sadıqova Sevinç. Salam uşaqlar. Salam müəllimə. Bugünkü dərsimiz musiqi ədəbiyyat dərsimizdən nə dərslər keçmişdik? Teatr. Ay sağ ol, teatr. Hazırsınız dərslərimizə? Bəli. Kim danışa bilər? Danış Nərgiz. Teatr qadın sənət növlərindən biridir. Teatr sənətinin əvvəl ruhiyyəli faktlar göstərilir. Bir sənədə hadisələri və qəhrəmaların tarihini izləyirik. Aktyorların oyunu, dekorasiyaları, oyunları, geyimləri bizi tamaşanın vaqe olduğu yerə aparır. Teatrda aktyorlar məhz tamaşaçılara çatdırmaq üçün oynayırlar. Ay sağ ol. Hələ qədim zamanda teatr özünü təşəkkür tapdığı bir dövrdə əsas yer tuturdu. Qədim Yunanistanda teatr yaranarkən orada xor da oxunurdu. Xorun yerləşdiyi yeri orkestr adlandırmışdılar. Orkestr ki, həmin sözlərdən indi bizim orkestr sözü yaranmışdır. Ay sağ ol. Bugünkü dərsimiz bu qədər. Gələn dəfə yenə təkrar, yenə sorun çıxacağım. Dərslərinizi yaxşı oxuyun uşaqlar. Sağ olun. Sağ olun.